İlk haberimiz Bakıya gətirilmiş yeni texnologiyalardan, ekoloji cəhətdən tərtəmiz texnikadan, bütün bunları təklif edən yeni sərgi satış salonundan olacaq. Belə ki, ötən həftə Ekomobil kampaniyası rəsmi açılış mərasimi təşkil edərək, ictimaiyyətə prinsipcə alternativ nəqliyyat növlərini təqdim etdi. Təkliflər sırasına istər istehsalat müəssisələrində, istər idman turizm komplekslərində, istərsə də şəxsi təsərrüfatlarda əvəzsiz köməkçi ola biləcək ən müxtəlif təyinatlı, ölçülü və imkanlı elektromobillər daxildir. Bugün Ekomobil şirkətinin açılış mərasimidir. Biz öz salonumuzda Bakı şəhərinin sakinləri üçün öz yeni texnologiyalardan ibarət olan məhsullarımızı təqdim edirik. Bu, elektriklə işləyən avtomobillər və nəqliyyat vasitələridir. Bura daxildir həm sərnişinlərin daşıması üçün nəqliyyat vasitələri, həm yüklərin daşıması üçün, bundan başqa müxtəlif növlü istehsal müəssisələrində istifadə olunan nəqliyyat vasitələri, uşaqlar üçün oyuncaq tipli nəqliyyat vasitələri və s. Bizim əsas məqsədimiz ondan ibarətdir ki, biz ekoloji cəhətdən təmiz, ətraf mühitin mühafizəsində böyük rolu olan, sıfır dərəcədə tullantıları olan nəqliyyat vasitələri təqdim edək Azərbaycan bazarında. Mən ümid edirəm ki, bugündən sonra Azərbaycan vətəndaşları bizim məhsullar haqqında daha ətraflı məlumat alacaqlar və bu məhsullar özümüz, ailələrimiz, övladlarımız üçün kifayət qədər böyük tövbə olacaq bizim şirkət tərəfindən.